Ha, nömrəm var komandada. Deməli qala, sizi verənə şükür. Sizi belə verən Allahın başına dönümək. Çox belə fəxr edirik sizdən. Vallahi billahi. Halal olsun sizə. Baxın, bax bu bizim əskərimizdir. Alıblar, bax buranı, bax kətləri alıblar. Bax Azərbaycan kətləridir. Bax dıraları qovublar. Hə, başınıza dönüm sizin. Baxın, bax, baxın. Baxın, bax. Tüm bu kətləri bax alıb bax. Çaxıra bax, qadan gəlim sənin. Ana bu dığanı çaxıra. Bu çaxırdan çıxar çək. Qadan gəlim. Hay can. Nədir qala? Gəl sən də çəkim. Sən qalmışsan qıraqda. Biləl, elə, elə, elə. Hələ elə qadan qalın, sizi verənə şükür, sizin başınıza dönüm. Elə ürəkli danışın, gülüm. Nə olur, qala? Qala, nə olur, nə fikir əsən? Sizi verənə şükür, bir dənə əl eləyin, hamınız düşün. Əl eləyin, Azərbaycanın qeyrət nəticələri, sağ olun. Var olun, var olun, şişirdiniz, var olun. Var olun, qardaş, var olun. Dur, o da jıyıkta. İnanın, bizimdir. İnşallah.